Mafiya istifadəçilərinin Səkidə, eləcə də yerüstü keçidlərdə piyadalara təhlükə yaratması halları çoxalıb. Mütəmadi olaraq nömrəsiz moped sürücülərinin yollarda qəribə manevrlər etməsi insanları qorxuya salır. Sürücülərin dediklərini nəzərə alsaq, onlar bunu bilərəkdən edirlər. Niyə? Növbəti sujetdən biləcəyik. Paytaxt yollarında motosikl və mopedlərin iştirakı ilə baş verən yol hərəkəti qaydalarının pozuntuları və qəzalar. Svetoporun işıqlarına çox vaxt əməl etmirlər. Piyada səkisin, onlar özləri üçün yol hesab edirlər. Yol ayrıcılarında qaydaları çox kobud şəkildə pozurlar. Bir də görürsünüz, əks istiqamətə gedirlər. Yəni, avtomobillərin arası ilə o qədər təhlükəli hərəkət edirlər ki, yəni bu konkret risk. Biz deyirik ölmə də. Dəbilqə tax ölmə. Qırmızı işıqdan keçib ölmə. Başqasına ziyan vurma. Piyada səkisində cəmaatın yolunu kəsmə. Yəni biz bunu deyirik. Başqa nə deyirik ki? Hətta dövlət qeydiyyat nömrə nişanı olmadan belə idarə edilən mopedlər yollarda təhlükəli manevrlər edərək qəzalı vəziyyətin yaranmasına səbəb olurlar. Onlar öz ölümlərinə qol çəkiblər. Ölümlərinə qol çəkiblər. Hardan gəldi, girir, hardan gəldi, çıxır. Nömrəsizlər babşım qaydı qanun bilmir ki, hardan gəldi, girir, hardan girdi, çıxır. Nə təhsil elə də sürür. Adam yaşayır da, məhkə doğru ki bura. Adam yaşayır, orada xəstə var, qoca var, uşaq var, gəlin var. Hə, bunları necə gəldi sürürlər də, necə gəldi sürürlər. Bunlar quluşu telini çıxardıb, gecə saat 1-də, 2-də, açı. 1-də, 2-də yemək daşıyırlar. Hə, mən daha dəng olmuşam, orada yolda nə bir qayı gəlir ora, nə bir post patrol gəlir, yoxlasın, bunları iştiraf eləsin, bir 30-40 manat alsın bunlardan, ağrıları gəlsin başlarına da biraz da. Daha çox kuryer xidməti ilə məşğul olan motosikl və moped sürücüləri özləri də yol hərəkəti qaydalarının pozulması hallarının çox olduğunu etiraf edirlər. Bəli, bəli, daha çox günah motosikli sürənlər də olur. Maşınları arasından keçirik, biraz diqqətsiz keçirik. Olur, müştərilərdə şikayət olur. Elə vaxt olur ki, müştərilər şikayət edir, mənim yeməyim soyuq gəlir. Biz o əsəb stresi çəkməməkdən ötürü biraz sürətləndiririk. Uşaqlara verirlər, adi kirayə verənlər var. Nə olsun, ciblərindən pul girsin deyə adi uşaqlara da verirlər ki, sürsünlər. Sadəcə odur ki, uşağa baxırsan, sürücülük vəsiqəsi yox, başında kaskası yox, qoruyucusu yox, heç nəyi yoxdur. Belə çıxır, sürür. Səkiyə çıxanlar var, səkiyə hərəkət edənlər var. Oranın çoxu 20-dən aşağı olan uşaqlardır, yəni cavan uşaqlardır. Yəni nə qayda qanun, nə bir şey tanımırlar. Daxili İşlər Nazirliyinin Nəqliyyatın İntellektual İdarəetmə Mərkəzi də moped və motosikl sürücülərinə müraciət edib. Nəqliyyat İntellektual İdarəetmə Mərkəzinin müşahidə kameralarının qeydə aldığı görüntüləri biz mütəmadi olaraq təhlil edirik. Buradan motosiklet və moped sürücülərinə səslənərək bildiririk ki, yollarda yol hərəkəti qaydalarına ciddi şəkildə əməl etsinlər və belə olduğu təqdirdə də təbii ki, həm özlərinin həm də digərlərinin həyatı üçün təhlükə yaratmamış olarlar və həmçinin də yol nəqliyyat hadisələrinin baş verməsinə səbəb olmaya bilərlər. İstənilən halda qayda-qanuna riayət etmək ilk növbədə hər kəsin vətəndaşlıq borcudur. Unutmayaq ki, hər birimizi mənzil başında gözləyənlər var. Vurğun Mədətov, Nizami Qurbanov, TV Xəbər.